Asan xidmətdən 8 noyabr Zəfər günü ilə əlaqədar tədbir təşkil olunub. Tədbirdə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev, Asan xidmətin şəhid ailə üzvü, qazi, həmçinin müharibə veteranı olan əməkdaşları ilə görüşüb. Tədbirdə Yaşad Fondunun rəhbəri Qarabağ qazisi Elvin Hüseynov, Yaşad Fondunun himayəçilik şurasının üzvü İlham Zəkiyev, Cəmşid Naxçıvanski adına hərbi liseyin rəisi, Vətən müharibəsi qəhrəmanı polkovnik Anar Mirzəyev, Azərbaycan xüsusi təyinatlı qüvvələr mənsubları, vətən müharibəsi qəhrəmanları çıxış ediblər. Sonra şəhid ailə üzvləri, müharibə veteranları və iştirakçıları olan əməkdaşlara Dövlət Agentliyi adından Yaşad Fonduna ianə ilə bağlı sertifikatlar da təqdim olunub.